Tərəfimizdən 9 mart tarixli mətbuat açıqlamasında qeyd olunduğu kimi, Fərid Səfərli barədə məlumat Xarici İşlər Nazirliyinə daxil olan gündən, yəni 9 mart tarixindən etibarən vətəndaşın aqibətinin müəyyən edilməsi və İran tərəfindən məsələyə aydınlıq gətirilməsi məqsədi ilə müvafiq olaraq İranın ölkəmizdəki səfirliyinə nota ünvanlanıb. Bu barədə Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Ayxan Hacızadə Azərbaycan Respublikasının vətəndaşı Fərid Səfərlinin İranda həbs olunması ilə bağlı yerli medianın sualına cavabında bildirib. Tərəfimizdən edilmiş çoxsaylı müraciətlərdən sonra İran tərəfi notamıza cavab olaraq Fərid Səfərlinin həbs olunaraq ona qarşı cinayət işi başladıldığını bildirib. Bu barədə Fərid Səfərlinin ailəsinə müvafiq məlumat verilib. Məlum terror hadisəsi ilə bağlı Azərbaycanın İrandakı diplomatik təmsilçiliyinin məhdud olmasına baxmayaraq, Fərid Səfərli barədə məlumat verildiyi ilk gündən etibarən həm Xarici İşlər Nazirliyi tərəfindən, həm də Təbrizdəki baş konsulluğumuz tərəfindən İranın aidiyyatı qurumları ilə müzakirələr aparılmaqdadır. Bununla yanaşı Fərid Səfərlinin ailəsi və özü ilə mütəmadi əlaqə saxlanılır. Yaxın zamanlarda Təbrizdəki baş konsulluğumuz tərəfindən Fərid Səfərli ilə görüşün keçirilməsi üçün tədbirlər görülür, Xarici İşlər Nazirliyinin rəsmisi qeyd edib. Qeyd edək ki, 20 fevral tarixindən İran İslam Respublikasına səfər edən, 4 mart tarixindən isə xəbər alınması mümkün olmayan Azərbaycan Respublikasının vətəndaşı, Almaniyanın Yena Universitetinin tələbəsi 1997-ci il təvəllüdlü Fərid Qabiloğlu Səfərlinin İranda casusluqda ittiham edilərək həbs olunduğu bildirilir.